Arıqlamaq üçün çox şey edirsiniz, lakin qarın hissəsindəki piylər ərimir. Bu da sizi kompleksə salır. O zaman sizə maraqlı üsul təqdim edirəm. Bu tip problemlərin ən yaxşı tədqiqatçısı James Duigan hesab edir ki, dünyada qarını düzləşdirmək üçün universal resept yoxdur. Onun fikrincə, 5 növ qarın forması var və hər birinə də fərqli yanaşmaq lazımdır. Beləliklə, gəlin diqqət edək. 1-ci tip Ehtiyat təkəri. Bu tip qarına sahib olanlar oturaq həyat tərzi keçirənlərdir. Həmçinin özünü şirniyyata tutan adamlardır. Özünüzü un məmulatlarına, şokolada şirniyyata meyilləndirmisinizsə, qarın 10-da şişmanlığı ilə rastlaşacaqsınız. Xoşbəxtlikdən bu qarın növü ilə vidalaşmaq çox sadədir. Gündəlik rasiona bir qədər diqqət edilsə, qarın yığılmasına təsir edəcək. Alkoqollu içkilərin yarım fabrikatlardan, şəkərdən, duzdan, konservlatlardan uzaq olmaq lazımdır. Yadda saxlayın, rasionunuzu yalnız təbii və faydalı yemək seçməlisiniz. Yumurtanı, balığı, tərəvəzləri, meyvələri, qozu rasiona salmaq məsləhətdir. Ət yemək olar, amma mağazdan alınmış toyuq və mal əti olmaz. Həmçinin gün ərzində çox hərəkət etmək lazımdır. İdman zalında məşğul olmaq imkanı yoxdursa, parkda, sahildə gəzmək olar. Qeyd, gərgin iş rejimindən sonra könlünüzdən tort yemək keçirsə, bütün çəkdiyiniz əziyyətin hədər getməsini düşünün. İkinci tip, stres qarını. Düzgün qidalanmadıqda nə gəldi yeyilərsə, həmçinin yuxu pozğunluğu yaşanarsa, qarının forması bu qarın tipinə bənzəyəcək. Yoga ilə məşğul olmaq, yatmadan öncə bədrənc və lavanda yağları damcılanmış vanna qəbul etmək, gün ərzində 2 fincan kofe içmək, gəzintiyə çıxmaq məsləhətdir. Qeyd, gün ərzində təbii mineral su, çoban yastığı dəmləməsi içmək faydalıdır. Bu, nəinki yuxu rejiminə kömək edəcək, həm də pi yandırılması prosesini işə salmağa imkan verəcək. Üçüncü tip, balaca it. Bu qarın tipi ayaq üstə çox duran adamlarda, gündəlik idman zalında məşq edənlərdə və karyerası alınmayanlarda olur. Qarın önə gəldikdə kürəyə ağırlıq düşür. Bu cür qarından qurtulmaq üçün qida rasionuna meyvə tərəvəz və kəpəkli çörək əlavə etmək lazımdır. Bu qidalar onurğa sütununu möhkəm saxlamaqda kömək edəcək. İdman zalına vaxt ayırmaqdansa, 1-2 saat yoga məşqləri ilə vaxtınızı keçirə bilərsiniz. Qeyd, mayeni çox qəbul etmək, meyvə tərəvəz, göyərti, balıq və toyuq ətlərini rasiona daxil etmək məsləhətdir. 4-cü tip, mumi tumi, yeni doğuş olmayıbsa, demək olar ki, burada qarın yox, mədədən pi qatları önə çıxır. Xeyirli məhsulları qida rasionunda saxlayıb, əlavə olaraq qoz, zeytun, qaymaq yemək məsləhətdir. Qeyd, çalış gün ortaları yatasan, yatıb durduqdan sonra idman edə bilərsən. 5-ci tip, bulud qarın. Bu qarın tipi varsa, həzm problemi və allergiya ola bilər. Rasiondan buğda çörəyini, makaronu, pizzanı, şirniyyatı, drojlu içki və xəmirləri, alkoqollu içkiləri, pendir, süd, kərəyağı və s. çıxarmaq məsləhətdir. Çox maye, ət, balıq, yumurta və çiğ tərəvəzləri qəbul etmək lazımdır. Həmçinin ağza qoyulmuş tikə yaxşı çeynəlinməlidir. Qeyd, hər səhər kürək üstə uzanıb, 10 dəfə nəfəsi qarınla alıb vermək məsləhətdir. Əgər videomuz maraqlı oldusa, kanalımıza abunə olmağı unutmayın və abunə olarkən kənardakı zəng işarəsində tıklayın ki, bütün hazırladığımız videolar sizə də gəlib.